1. Hər gün eyni saatdə oyanın. Həftə sonları günortaya zəlç yatmaq ən çox sevdiyimiz vəzifələrdən biridir. Lakin həftə sonları da həftə içi oyandığınız vaxtda ayağa qalxmağa cəhd edin. Bədəninizin yuxu nizamı gün ərzində ruh halınıza təsir edən amillərdən biridir. 2. Zəncili saatı təxirə salmayın. Güman edirik ki, bunu etməyin yoxdur. Səhər zəncili saat çalanda onu 5 dəqiqədə olsa təxirə salıb, yuxunun dadını çıxarmaq üçün resmən mübarizə aparırıq. Lakin təxirə salmalar qısa zamanlı olduqları üçün sizi yorğun etməkdən başqa şey yaramır. Buna görə də qərarlı olmağı və zəncili saat çalan kimi ayağı durmağınızı təklif edirik. 3. Zəncili saatı başqa otağa qoyun. Əvvəlcə bunu deyək ki, telefonun zəncilə oyadan funksiyasını işə salmaqdansa zəncili saat qurmağı məsləhət görürük. Həmin zəncili saatı isə başqa otağa qoymaq sizi yuxudan oyatmaq üçün fürsət verir. Zəncili saatın səsini dayandırmaq üçün oyanacaqsınız. Daha sonra ayağa durub başqa otağa getmək məcburiyyətində olacaqsınız. İlk vaxtlarda bu sizə çətin olsa da zamanla vərdiş edəcəksiniz. 4. Soyuq duş qəbul edin. Səhər-səhər isti yataqdan durub, soyuq duş qəbul etmək bir çoxumuza əziyyət kimi görünə bilər. Lakin bədəniniz buna qısa zamanda vərdiş edəcək. İstiliyin dəyişməsi bədəninizin canlanmasına kömək edəcək. 5. Oyanan kimi bir stəkan su için. Əgər səhər saatlarında soyuq duş qəbul etmək fikri ürəyinizcə deyilsə, bunu su içməklə əvəz edin. Yuxu zamanı su itkisi gün ərzində sizi olduqca halsız edir. Buna görə də soyuq su, soyuq duş ilə eyni effekt yaradır və bədəninizin adrenalinlə təmir edərək qan dövranını sürətləndirir.